Türkiyənin məşhur aktrisası Özgün Amal uzun müddət sonra ilk dəfə görüntülənib. Asxəber.com-a istinadən xəbər veririk ki, 2020-ci ildə həyat yoldaşı vəfat edən sənətçi övladları ilə tətilə yollanıb. Övladları Nefes və Elmsu ilə birgə Bodruma tətilə gedən Amal jurnalistlərin obyektivinə tuş gəlib. Tək başına restoranda əyləşən Özgünün kədərli və yaşlanmış halı diqqətdən yayılmayıb.